Salam, hörmətli Elemis istifadəçiləri. Qruplara cədvəl necə daxil edilib, bu videoda göstəriləcək. Cədvəl hər qrup üçün ayrı-ayrı daxil edilir. İlk öncə cədvəl daxil olunacaq qrupu seçirik. Dərs cədvəlləri 3 formada ola bilər. Bir gündə 2 qoşa saat, bir gündə müxtəlif saatlarda, həftənin 2 fərqli günündə. Qrupa daxil oluruq. Dərslər bölməsinə keçirik. Sol tərəfdə gördüyümüz boşluq hissələrə cədvəl daxil olunacaq. İlk öncə dərsləri həftədə 2 qoşa saat şəklində keçirilən qruplar üçün cədvəlin daxil edilməsi qaydasını nümayiş etdirəcəm. Məsələn, cədvəli çərşənbə axşamı 11:30 və çərşənbə axşamı 12:25-dir. Birinci boşluq hissəyə, yəni cədvəl hissəsinə çərşənbə axşamı 11:30 vaxtı təyin ediləcək. Bu zaman qarşımızda təqvim çıxacaq. Təqvimdən bizə lazım olan vaxt seçiləcək. Təqvimin yanında saatlar göstərilib. Bu hissədən dərsin başlayacağı vaxtı seçirik. Daha sonra bizə səhifənin yuxarı hissəsindən bildiriş gəlir. Bütün dərs cədvəli çərşənbə axşamı 11:30-a dəyişsin. Bizim cədvəlimiz fərqli olduğu üçün Atmena düyməsi seçilir. İndi ikinci 45 dəqiqəni daxil etmək üçün ikinci boşluq, yəni cədvəl hissəyə keçirik. Eyni gündə olduğu üçün tarifi eyni, vaxtı isə fərqli seçəcəyik. Təqvimin vaxt hissəsində 12:25 saatı olmadığı üçün biz ona yaxın bir vaxtı seçirik. Daha sonra bu vaxtda düzəliş ediləcək. Yenə səhifənin yuxarı hissəsində bildiriş gəlir. Bizim dərs cədvəlimizə uyğun olduğu üçün ok düyməsini seçirik. İndi ikinci 45 dəqiqənin vaxtını düzəltmək üçün səhvlik olan birinci bölmədə vaxtın dəqiqə hissəsini silib 25 yazırıq. Kənara toxunuruq və gələn bildirişdən cədvəlimizin tam düz olduğunu görürük. Bunun üçün ok düyməsini seçirik. Dərs cədvəlimiz hazırdır. Dərsləri həftədə eyni gün müxtəlif saatlarda keçirilən qruplar üçün cədvəlin daxil edilmə qaydasını nümayiş etdirəcəm. Məsələn, cədvəli çərşənbə axşamı 8:00 və 11:25-dir. Birinci boşluq hissəyə, yəni cədvəl hissəsinə çərşənbə axşamı 8:00 vaxtı təyin edilir. Başlıqda cədvəlin daxil edilməsi daha ətraflı izah etmişəm. Gələn bildirişdən Atmena düyməsi seçilir, ikinci 45 dəqiqənin vaxtını daxil etmək üçün ikinci hissəyə keçirik. Tarixi eyni, vaxtı isə fərqli seçəcək. Yəni, yenə səhifənin yuxarı hissəsinə bildiriş gəlir. Bizim dərs cədvəlinə uyğun olduğu üçün ok düyməsini seçirik. İndi ikinci 45 dəqiqənin vaxtını düzəltmək üçün saatın dəqiqəsini silib düzgün dəqiqəni daxil edirik. Gələn bildirişdən cədvəlimizin tam düzgün olduğu görürük. Dərsləri həftədə 2 fərqli gündə olan qruplar üçün cədvəlin daxil edilməsi qaydasını nümayiş etdirəcəm. Məsələn, cədvəl bazar ertəsi 8:00 və cümə axşamı 10:50-dir. Birinci cədvəl isə bazar ertəsi 8:00, daha sonra isə 10:50 vaxtı təyin edilir. Cümə axşamı 10:50 vaxtı təyin edilir. Digər cədvəl formalarında olduğu kimi, burada da səhifənin yuxarı hissəsinə gələn bildirişlərə diqqət edərək cədvəli düzəltmək lazımdır. Cədvəl tam hazır olmamış, bilmədən ok düyməsini seçmisinizsə, onda harada səhvlik olubsa və ya cədvəli hansı hissədən düzəltmək istəyirsinizsə, o hissədən cədvəli düzəldə bilərsiniz. Sistemdə cədvəl olan zaman dərslərin açıq və ya bağlı olmasına müdaxilə edilmir. Dərsin qarşısında hansı tarix və vaxt varsa, həmin vaxt dərs avtomatik açılacaq. Dərs vaxtı hansı bir səbəbdən dərsi keçmək mümkün olmayıbsa və həmin dərsin üzərində yenidən keçirilməsinin ehtiyac olduğunu düşünürsünüzsə, onda hər mövzunun qabağında təkrarlamaq yazılan bir düyməni klikləyə bilərsiniz. Klikləyən zaman həmin mövzu gələn dərs üçün yenidən sistemə daxil edilir. Əgər səhvən təkrarlamaq düyməsini klikləmişsinizsə və ya təkrar dərsə ehtiyac yoxdursa, onda ləğv et düyməsi ilə bunu geri götürə bilərsiniz. Qeyri iş günləri, tətilləri cədvəldən çıxartmaq lazımdır. İlk öncə həftənin 2 fərqli günündə olan dərs cədvəlinə nəzər yetirək. Qeyri iş günü hansı günə düşürsə, həmin günü cədvəldən çıxardıb, gələn dərsin vaxtını daxil etmək lazımdır. Cədvəlimiz olduğu kimi sistemə daxil edənədək bunu düzəltmək lazımdır. Eləcə də dərslər həftənin eyni günü olan cədvəllərdə bu şəkildə qeyri iş günləri çıxardılır. Hər modulda əlavə dərslər olur. Həmin qrupun əlavə dərsə ehtiyacı olmadığını düşünürsünüzsə, onda əlavə dərsdən sonra gələn mövzunun tarifini dəyişib həmin günə sala bilərik. Daha sonra cədvəli tənzimləmək lazımdır.
Videonun bu hissəsində bu aydan etibarən cədvəlin daxil edilmə qaydasını izah edəcəm. Tətildən əvvəl hansı dərsdə qalmışsınızsa, o dərsdən etibarən cədvəl yerləşdirməlisiniz. Əgər əvvəlcədən cədvəl daxil etmişsinizsə, yuxarı hissəyə heç nə etmədən qaldığınız mövzudan cədvəli tənzimləyə bilərsiniz. Və ya cədvəl daxil etməmişsinizsə, yenə yuxarı hissəyə heç nə etmədən qaldığınız mövzudan cədvəli düzəltməlisiniz. Diqqətinizə görə təşəkkür edirəm.